O da bizim Pərvin qardaşım demək olar ki, həm nəzəri olaraq, həm də Allah onunla razı olsun, rəsmən olaraq, hətta usta baxımından, yəni tətbiqat baxımından da Pərvin bəyə məxsus olan bizim su qablarımızdır. Pərvin bəy şəxsən bunu özü qurub. İnanın ki, çox gözəl variantdır. Həm bunu elə qurmuşuq ki, siliblə bunun çıxarını da çıxarda bilirik. Bulaşmış suyu tez, çox sürətlə təmizləyə bilirik. Və su istifadə olunduqca da içərisinə yenisi gəlir. Yəni keçid daim təmiz su ilə təmin olunur.